Azərbaycan yalnız sözdə deyil, əməldə də Ermənistanla münasibətlərin normallaşdırılmasına kömək edə biləcək təşəbbüslər irəli sürür. Onlardan biri qonşu ölkənin rəsmən noyabrda Bakıda keçiriləcək COP29 iqlim sammitinə dəvət edilməsidir. Heç təsadüfü deyil ki, COP29-un prezidentinin İrəvan administrasiyasına ünvanlanan müraciətini prezidentin köməkçisi Hikmət Hacıyev iki ölkə arasında diplomatik münasibətlərin olmadığı şəraitdə Bakının xoşməramlı və inklüziv yanaşmasının nümunəsi adlandırdı. Yəni, bu bizim yanaşmamızdır. Bu bizim ortaya qoyduğumuz reallıqlardır. İndi də gəlin görək, erməni camiyəsi bu təklifə hansı reaksiya sərgiləyir? Deməli, revanşistlər söylüyür ki, təşəbbüs normaldır. Ancaq Azərbaycan sülh hədəfini sübut etməlidir. Yaxud başqa bir teziz. Ermənistan nümayəndəsinin tədbirə qatılması üçün rəsmi Bakı öz ritorikasını dəyişməlidir. Sülh üçün çalışmalıdır. Necə ki, Ermənistan buna çalışır. Bir dəqiqə, bir dəqiqə. Necə ki, Ermənistan buna çalışır. Nikol Paşinyan. Görünür, Ermənistanın son günlər daha da aktivləşən təxribatları, yaxud Ermənistanda radikal qüvvələrin, o cümlədən AYKV hərəkatı üzvlərinin Ermənistan xalqı yeni konstitusiyanın qəbul edilməməsi ilə bağlı sözünü deməlidir. Və ya biz müharibəyə hazırlaşmalıyıq. Nikol Paşinyanın dediyi o 29.743 kvadrat kilometr olmayacaq kimi şavinist şuarlar da Cənubi Qafqazda sülhə, əməkdaşlığa xidmət edir, bizim xəbərimiz yoxdur. Sülhə hazırlaşan sülh danışıqlarında iştirak edər. Haylar, danışıqlardan qaçmaz. Necə ki, bir zamanlar QS danışıqlarından sonra Parisdə Fransa prezidentinin təşkil etdiyi görüşdə Köçəryan tualet adı ilə aradan çıxmışdı və daha sonra da tualet diplomatiyası adlı termin yaranmışdı. İndi də Paşinyan min bir bəhanə ilə sülh danışıqlardan yayınır. Budur mu sülhə xidmət etmək? Sülhə xidmət edən sülh üçün çalışar və sülhə doğru konkret addımlar atar. Azərbaycanın sülh çağırışlarının əsas istiqamətlərini isə Prezident İlham Əliyev dəfələrlə səsləndirib. Ermənistan konstitusiyasında dəyişikliklər edilməlidir. Biz hər hansı bir onların daxil işlərinə müdaxilə etməyə niyyətimiz yoxdur. Ermənistanın konstitusiyasında müddəə var. Üstəqillik bəyannaməsinə dair və orada Azərbaycanın ərazi bütövlüyünə qarşı təhlükə var, təhdid var. Orada Ermənistan və dırnaq arası Dağlıq Qarabağın birləşməsindən söhbət gedir. Yəni, bu müddəa o konstitusiyada olduğu qədər sülh sazişi mümkün deyil. Bir daha onu hər kəsi, istəyirəm ki, məni hər kəs yaxşı başa düşsün. Bu, bizim hər hansı müdaxilədən söhbət gedə bilməz Ermənistanın daxil işlərinə, ancaq konstitusiyada belə bir maddənin olması mümkünsüz edir sülh sazişini.